Liganın Xəzərlənişin Qarabağ oyunu sonrası mətbuat konferansı açıqları oldu bizdən dolayı qurban məhkilərini bildirib. İndi isə oynamalı fikirlərini bilmək üçün Xəzərlənişin baş məhkisi Yönüs Hüseynova söz verir. Buyurun Hüseyin. Demək oyun həddindən artıq gərgin keçdi. Bilirsiniz ki Qarabağ bu dəqiqə Azərbaycan çempionatında liderdir. Yəni ki Avropa kuboklarında oynayır. Qarabağ komandasını oynamaq çətindir həmişə. Amma ona baxmayaraq bizim gənclərimiz bu günləri həqiqətən də pis təsir bağışlamadılar. Bilirsiniz ki, yəni ki bizim iki əsas arxa xəttdə oynayan futbolçularımızı əvvəlcədən götürmüşdük, amma ona baxmayaraq pis təsir bağışlamadılar. Meydançada döyüşdülər Qarabağa qarşı. Yəni ki futbolçularımıza razı qaldım. Burada bilirsiniz ki bu gənclərdən inşallah düşünürük ki gələcəkdə yaxşı futbolçular çıxar aralarından. Bir də bizdə indi bilirsiniz ki Eyşən
Rıza Zadənin də milli komandaya dəvət ediblər. Amma oyuna baxdıqda uduzmaq istəmirdik. Qarabağı təbrik edirəm. Qarşıda bizi ağır oyunlar gözləyir. Elə momentlər oldu ki, əvəz etməyə biraz uşaqlarımız var idi ki, əvəz etməliydim. Ağrıyırdılar, amma əvəz etmədə də uşaqlarımız olmadığına görə məcburu qalıb bu heyətlə çempionatı başa vurmalıyıq. Qarşıdakı oyunlara hazırlaşacağıq. Bu qədər. Oldu, sağ olun. Sağ olun.